virus və başqa xəstəliklərdən necə baş çıxara bilərik? Əlbəttə ki, ilğım ədviyyatları ilə. Zəncəfil bədəni, əli və ayaqları soyuq olanlar üçün əsl şəfadır. Zəncəfil orqanizmdə qan dövranını sürətləndirdiyi üçün bütün iltihabi xəstəliklərin müalicəsində, xüsusən də revmatizm zamanı çox faydalıdır. Əgər immunitet yüksək səviyyədə olarsa, koronaviruslar və başqa viruslar insana öldürücü təsir edə bilməz. İmmuniteti yüksəltmək üçün bu qarışımdan istifadə edə bilərsiniz. Zəncəfil kökü tozu 40 qram, ud hindi kökü 100 qram, qarazirə toxumu tozu 100 qram, bal 1 kilogram. Bitkilər quru toz formasında balla qarışdırılır, gündə 3 dəfə yeməkdən yarım saat əvvəl 1 çay qaşığı yeyilir. Qarışımdan bədən zəifliyində, zəif immunitetdə, xroniki bronxitlərdə də istifadə edə bilərsiniz. İlğım, ədviyyat möcüzəsinin keşiyindəyik.